Yatmışam. Niyə yatmıram əziz? Bax, bizim namur. Biz yatırıq. Onda kuklar satmır. Başa sal da, dinən yatmasın, parka getmir. Başa sal da, kukuluk yatmaq lazım. Yatmasın, parka getmir. Yatan da, bax, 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 kere detersen. Yatmasın, bax, kere detersen. Bax, mən edim. La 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 la. Yatmasan, parka tutarsan, yaxşı. Onda yat. Onda yaxşı, sən parka apalala. Yaxşı. Mama, bu dedi ki, yaxşı, dedi parka. Bu dedi. Bu dedi. Mama. Sen hundarın. Aa mama. Bu dedi ki o hundarın. Yoksa gelir. Onda yatızdırak da onu. He. Bu dedi ki o hundarın. Ha. Yatır baba. Aferin. Ağıllı kızımın ağıllı kuklası da. He. Bak bu ağıllı değil mama. He bu ağıllı değil. Özü yatır, özü yatır. Yaxşı. Baxın öyle. Yani işte özü yatır o da. He. Yatsın görüm ne der yatır. Bak üzünü de baş çevirdim. Üzünü çevirdi. Mama bak. Mene dedi ki gözüm yumul. Merlime dedi gözün yumul. He. Dedi ki şu. Tepe vurdu bana. Yok öyle eləməz müəllimə sən. Müəllimə sən çox istəyir. Şuranda bura. Şuranda bura. Yok vurmaz müəllimə sən. Şuranda bura. Dalaşır. Kim? Mənlə dalaşır. Kim dalaşır? Bura çıxır bura. Kim? Bax. Bura. Yok müəllimə buxtadı bura çıxır bura. Niyə? Şuranda bura. Çıxır. Bura. Səni? Mədiş. Bıyazır. Ola bilməz. Vurmaz müəllimə səni. Uşaqlar edir. Uşaqlar edir. Sən vurur müəllimə? Bax. Yaxşı, mənə bax. Qızışma. Müəllimə sən vurur heç? Hə. Yox. Vurur. Hə, vurur. Hansı müəllimə? Baxdı da müəllimə. Hansı müəllimə? Uşu müəllimə. O birisi müəllimə? Hə. Hə. Başın qoy sən. Hə. Bu nədir deyir? Bu nədir deyir? Hə. Yaxşı, başın qoy görür. Kuklu yatızdır tez elə. Mama. Hə. Məxum deyir. Hə, başın qoy, baxın, nətər yatırsan. Yatıram da. Baxın. Kuklun yatıb, ucu sən qalmışsan. Baxın. Bax. Kuklun yatıp sen kalmışsın. Ata, ata hada ne adı? Gittim sesin pampers getirdim. Hada. Maşından. Ha, yatımda diye. Buna bak, ayıpçı. Tamam, başın koy. Ayıpçı.